Əlbəttə ki, Trumpın özünü, yaxın ətrafını, Ukraynaya hərbi yardımları dayandırmaqla bağlı hazırda verdiyi açıqlamalar həm Ukraynada çox ciddi bir həyəcan yaradır, həm də dünyada Ukraynanın qələbəsini arzulayan qüvvələrin hamısında narahatçılıq yaradır, biz də daxil olmalı. Bu, yaxşı bir xəbər deyil. Təbii ki, dünyanın hər yerində demokratik qüvvələr, Rusiya başda olmaqla beynəlxalq avtoritarizmin çökməsini istəyən qüvvələr Ukraynanın tezliklə qələbə çalmasını, yəni öz torpaqlarını azad etməsini, heç kim demir ki, Ukrayna gedib Rusiya torpaqlarını işğal edəsin, öz torpaqlarını azad etməsini və bu işğala son qoymağını istəyir və ona görə də belə bir narahatçılıq tam təbidir ki, Trump və onun ehtimal olunan yaxın ətrafı Ukraynaya yardımların dayandırılacağı haqqında danışırlar. Gəlin təsəvvür eləməyə çalışalım ki, tutaq ki, gəliblər hakimiyyətə və indiki vədlərini də reallaşdırmağa çalışırlar. Birincisi, biz elə bir neçə ay bundan qabaq, hələ Bidenin prezidentliyi dövründə gördük ki, ABŞ-da resursların paylaşdırılmasında Konqresin çox böyük rolu var. Baxın, Biden bir mənalı şəkildə Ukraynanı dəstəkləyən bir prezidentdir. Amma onun bütün çalışmalarına rəğmən, ABŞ Konqresi Ukraynaya yardımları ötən ilin oktyabrından bu ilin aprelinə qədər ləngitdi. Necə elədilər? Bağladılar deməli Bidenin yardım təklifini Meksika ilə sərhəddəki işlərə. Məcbur oldu, Biden paketi qəbul elədi. Ondan sonra da müxtəlif şərtlər irəli sürdülər və s. 6 ay uzatdılar. Yəni, indi o Konqres heç yerə getməyib. Mən bir daha vurulamaq istəyirəm ki, Konqresdə, növbəti tərkibdə də, hətta nəzəri cəhətdən Konqresdə də çoxunluq respublikaçıların nəzarətinə keçsə bilə, yenə də respublikaçıların özlərinin, o establishmentin, o elitanın 75-80% Ukraynaya yardımdan yanadır. Yəni, ABŞ Konqresində istənilən halda kongresmenlərin böyük çoxunluğu Ukraynaya yardım istəyəcək. Təsəvvür eləyək ki, Trump da istəmədi. Seçki vədinə əməl elədi, deyir ki, mən ora pul ayırmaq istəmirəm. Amma başqa yerlərə pul ayırmaq istəyəcək axı. Məsələn, həmin o sərhədli möhkəmləndirmək əməliyyatına, Meksika ilə bağlı, başqa deməli planlar olacaq, Çin ilə bağlı yeni layihələr verəcək. O layihələri verəndə həmin o Ukraynanı müdafiə eləmək istəyən kongresmenlər deyəcək ki, yox, paketdə həll edəcək. Sən deməli bizim Ukrayna ilə bağlı yardımımızı qəbul elə, biz də sənin dediyin filan pulu ayıraq. Biz bunu indicə yaşamışıq, 3 ay bundan qabaq yaşamışıq. Yəni, ABŞ-da işlər belə görülür, qarşılıqlı kompromislərlə. Yəni, hələ dövlət başçısının nəyi istəyib, nəyi istəməməsi bir mənalı deyil ki, o belə olacaq. Deməli, birinci bunu dəqiqləşdirək ki, hətta ABŞ prezidenti səmimi şəkildə Ukraynaya maliyyə yardımlarını dayandırmaqdan yana olsa belə, ABŞ Konqresinin çox real imkanları var ki, onu məcbur eləsinlər ki, kompromisə gətirsinlər ki, o vəsait ayrılması davam eləsin. İkinci, hələ ki, yaxın müddətdə Ukraynanın heç bu yardımlara ehtiyacı yoxdur. Baxın, bu illə bağlı qərar aprel ayında verilib. Daha doğrusu, o qərar gec verildiyinə görə, heç o bu ilin ərzində o 61 milyardın hamısı istifadə oluna bilməyəcək. Deməli, 61 milyard ABŞ Konqresi pul ayırıb, cəmi bir neçə ayda pul ayırılıb. İlin axırına qədər də gembol xərcləyəcək Ukrayna ordusu həmin pulları. Hələ bir hissəsi yəqin ki, gələn ilin əvvəllərinə də qalacaq, deməli, həmin pulları. Çünki o pulların bir hissəsi Pentagonun ambarlarından hazır silahların alınmasına yönəlir. Amma bir hissəsi sifariş verilir hərbi zavodlara. Məsələn, bugün sifariş verilən elə hərbi sursatlar, silahlar var ki, o il yarımdan sonra veriləcək Ukrayna ordusuna. Yəni, həmin o 61 milyardın xeyrini hələ bundan sonra da bir il, il yarım Ukrayna ordusu görəcək. Bu bir faktor. İki, gələn illə bağlı artıq Ukrayna ilə bağlı çox mühüm 3 qərar verilib maliyyələşmə baxımından. Bax, diqqət edin buna. Bir, NATO 40 milyardla bağlı qərarını qəbul edib. 2025-ci ildə müharibə gələn ilə də davam edəcəksə, artıq 40 milyardı NATO öz üzvlərindən toplayacaq, 800 nəfərlik bir qərargah bu işə rəhbərlik eləyəcək, Ramştayn deməli toplantılarını da NATO öz üzvlərinə götürür. Bu ciddi bir qarantiyadır Ukrayna üçün. 2. Avropa Birliyi 4 illik proqram qəbul edib, 50 milyard avro ayırıb. Yəni, hər ilə
12 milyard yarım artıq bəri başdan 4 illik proqram qəbul edib. Deməli, Avropa Birliyindən də 12 milyard dəqiq gələcək. 3. Rusiyanın dondurulmuş pullarının faizləri hesabına Ukraynaya 50 milyard dollar kreditin verilməsi razılaşdırılıb, amma o artıb 70 milyard da ola bilər. Deməli, baxın, hələ 2025-ci ilə nə qədər qalıb? Hələ 2024-cü ildə Ukraynaya ayrılan pulların böyük bir hissəsi istifadə olunmayıb. Hələ ilin axırına qədər Avropa Birliyinin də, ABŞ-ın da ayırdığı rekord miqdarda pul ayrılıb. Bilirsiniz, biraz əvvəl dediyim kimi bu ABŞ biraz ayağını tormoza qoyanda nə baş verir? Avropa Birliyi üzərinə daha çox məsuliyyət götürür. Baxın, 2024-cü ilə bağlı Avropa Birliyinin müxtəlif qurumlarda, hamısı bir yerdə Ukraynaya ayırdığı vəsait 67 milyard avro. ABŞ-ın 61 milyard dollar. Deməli, çox böyük, 130 milyarda yaxın pul ayrılıb bu ilki ilə bağlı. Bu, çox böyük bir miqdardır. Deməli, ona görə də hələ bu il ayrılan pullar axıracan hələ istifadə oluna biləcəkmi? Onun nə qədər gələnlə qalacaq? Burada da bir məsələ var. Üstə gəl, mən izah elədim ki, gələnlə bağlı hansı yardımlar var. Və üstə gəl, biraz əvvəl izah elədim ki, bəs ABŞ Kongresi istəsə, Ukraynanın ehtiyacı yaransa, hansı mexanizmlə yeni administrasiyanın da maliyyəsini aşır, yenə Ukraynaya vəsait ayıra bilər. Digər bir məsələ. Deməli, Ukrayna əslində iki dəfə öz iradəsini nümayiş etdirib ki, o heç kənardan diktəni də qəbul eləmir. Baxın, əziz izləyicilər, biz xatırlayaq, 2 il yarım bundan əvvəl Rusiyanın Ukraynaya işğala başladığı 24 fevral ərəfəsini və o günləri. Bütün elə həmin qərb mənbələri iddia edirdi ki, mübahisə onun üstündə idi ki, 3 günə mi Ukrayna işğal olunacaq, yoxsa 1 həftəyə mi? Və Zelenski nə təklif edirdilər? Sığınacaq təklif edirdilər. O zaman Zelenski bu təklifləri qəbul edib qaçdı mı ölkəsindən? Xeyr, qaçmadı və Ukrayna dişi dırnağı ilə həmin ordunu saxladı. Kiyevin ətrafında saxladı. Bəli, sərhəddə saxlaya bilmədi, xeyli torpaq itirdi. Amma Kiyevin ətrafında öz gücünə saxladı. Kiyevin ətrafında Ukrayna, deməli, Rusiya ordusunun hücumlarını dayandırana qədər qranatı atanlardan başqa heç nə verməmişdi ABŞ və digər müttəfiqlər Ukraynaya. Faktiki daxili resursu ilə, insan iradəsi ilə saxladılar javelinlərlə. Bir javelin vermişdilər. Başqa heç bir müasir silah yox idi. Hələ HIMARS-larda, başqa silahlarda sonradan olacaqdı. Deməli, təkcə javelinlərin gücü ilə Ukrayna ordusu öz canını qurban verərək, böyük itkiləri gözə alaraq Rus işğalını durdura bildi, heç olmasa Kiyevin ətrafında. Yəni, Ukraynalılar onda sübut elədilər ki, onlar belə süni bir qurum deyil ki, kimsə Vaşinqtondan, Brüsseldən qalq deyəndə qalxacaq, otur deyəndə oturacaq, dayan deyəndə dayanacaq, torpaqlarını ver deyəndə verəcək. Bunu unutmayalım biz. İkinci məsələ. Faktiki, Ukrayna bir eksperiment elədi. Ötən ilin oktyabrından bu ilin aprelinə qədər ABŞ-ın o yardımları kəsilən vaxtda, hansı ki, Ukraynanın ən çox ehtiyacı onda idi. Niyə görə? Çünki iş elə gətirmişdi ki, Rusiya bir il ərzində hazırladığı o hücum əməliyyatı başlayanda ABŞ-ın da yardımları kəsilmişdi. Bu, əlbəttə ki, təsadüf idi həmin vaxtda düşməyi. Amma təsəvvür edin, Rusiyanın o ən böyük hücumu, hansı ki 9 aydı hələ də bu gündə davam edir, həmin hücumun başladığı müddətdə 6 ay ərzində ABŞ-dan heç bir yardım gəlmədi. Ukrayna Avropadan gələn köməyin hesabına cəbhə xəttini qoruyub saxladı. Balaca kiçik kəndlərdən başqa heç bir ciddi bir uğur qazana bilmədi Rusiya. Deməli, işğal eləməyə həmin müddətin ərzində. Yəni, biz Ukraynanın öz daxili resursunu küçümsəməyək. Əgər həmin o ABŞ yardımları azalacağı təqdirdə. İndi baxaq görə Ukraynanın özündə ovqat necədir? Ukraynalıların bu son, ən son keçirilən rəy sorğusuna görə 83%-i Ukrayna torpaqlarından güzəştə gedilməsini qətiyyən yaxın buraxmış. Görürsünüz, necə xalqdırlar? 100 minlərlə itki veriblər. Ölkə demək olar ki, dağıdılır. Milyonlarla insan didər gün düşüb. Amma 83%, yəni 90-dan 83 eləyib də, 83% yaxın da buraxmır heç, demək, ərazi güzəştə getməyi yaxşı. Əgər xalqın iradəsi varsa, belə bir vəziyyətdə, Zelenskinin və komandasında iradəsi varsa, müdafiə olunmağa, hətta tutaq ki, ABŞ-ın prezidenti onlara yardım eləmədi. Ukrayna öz mübarizəsini davam elətdirəcək. Və biz nəzərə alaq iki faktoru.
sonranı proqnozlaşdırmağa da tutaq ki belə biz tutaq ki danışırıq da. Tutaq ki Trump seçilsə, tutaq ki bu siyasətə israr eləsə ki mən sizə yardım eləmirəm. O halda danışırıq. Ən pis Ukrayna üçün variantı danışırıq. Yəni bunun olma ehtimalı yüksək deyil. Amma variantdır. Ona görə də bu variantı da mən hörmətli bizim izləyicilərlə, xüsusən də Ukraynaya təəssüf keçdiyi yerlərlə danışıram. Açıq. Deməli, hətta bu variantda tutaq ki heç Konqresdə Donald Trump'ı inandıra bilmədi, məcbur eləyə bilmədi yardımların edilməsinə. Baxın, Avropa Birliyindən gələn yardımlar çox böyük yardımlardır. NATO-dan gələn yardımlar çox böyük yardımlardır. Ukrayna əsas xərcləri artıq çəkib müharibədə. Əvvəla, böyük bir ehtimalla 2025-dən də o tərəfə müharibə gedib çıxmayacaq. Çünki Rusiya tükənir artıq. Rusiya çox ciddi şəkildə tükənir. Rusiya insan resursu baxımından da, hərbi texnika baxımından da, iqtisadiyyat baxımından da tükənir. Deməli, ona görə də 2025-ci ilə qədər ki, dəqiq Ukraynanın bütün təhsilatları var, bu elə böyük müddətdir. Yəni, bundan sonra hələ il yarım ki, Ukraynanın heç bir problemi yoxdur iqtisadi baxımdan, yardıma da xüsusi ehtiyacı yoxdur. Bu il yarım böyük miqdardır, müddətdir və bu müddətin ərzində şans çox yüksəkdir ki, elə müharibə bitəcək Ukraynanın şərtləri ilə. Amma tutaq ki, uzandı. Avropa Birliyinin yardımları davam edirmi? Eləyir. Ukrayna ilə 20 dövlət strateji tərəfdaşlıq haqqında saziş imzalayıb ki, NATO-ya üzv olana qədər ilbəil indikindən azaltmamaq şərti ilə sənə yardım eləyəcək. Tutaq ki, o 20 dövlətin içindən ABŞ həmin o strateji tərəfdaşlıqla üzərinə götürdüyü öhdəliyi yerinə yetirmədi. Daha bir işçi də yerinə yetirmədi. Söhbət burada Macaristandan getmir. Çünki saziş imzalayanların, üzərinə öhdəlik götürənləri deyirəm. Nəzəri cəhətdən tutaq ki, qarşıdakı müddətdə daha 1-2 ölkə də öhdəliyini yerinə yetirmədi. 17-18 ölkə sabit şəkildə, məsələn, Böyük Britaniya elan edib ki, müharibə bitənə qədər hər il 3 milyard funt sterlingdən az olmayaraq sənə pul verəcəm. Neçə il davam eləyir eləsin? İndi başqaları da buna bənzər öhdəlik götürüblər üzərlərini. Birisi bu nə qədər böyük vəsaitdir. Və nəhayət nəzər alın, indi 2025-ci ildən də sonraya bu müharibə qalarsa, Allah eləməsin, dünya üçün də, ilk növbədə Ukraynalılar üçün də, elə Rus gəncləri üçün də yazıqdır, deməli, böyük bir itkidən söhbət gedir. Amma tutaq ki, qalarsa, artıq Ukraynanın hərbi yardıma ehtiyacı, məsələn, 2022, 23, hətta 24-cü ildəki qədər olmayacaq. Nəyə görə? Çünki o hərbi yardımların əsas hissəsi artıq Ukraynanı ayaq üstə qoyub. Nə deməkdir bu? Bu ilin axırına qədər bu söz verilmiş hava hücumundan müdafiə sistemləri Ukraynaya gələndə artıq Ukraynanın təqribən bir 30-40 milyard dollarlıq elə qərb hava hücumundan müdafiə sistemləri olacaq. Yəni həmin o Patriotlar, 7 deməli batareya, Samptaylar, 2 batareya, bunlar əslində eynidirlər faktiki. 9 batareya strateji hava hücumundan müdafiə sistemi. Onlarla batareya NASAMS-lar, İRIS-T-lər, bunların hamısının bir yerdə də qiyməti 30-40 milyard dollardır. Və onları vurmaq çox çətin məsələdir. Onlardan 10%-ni uzaqbaşı Rusiya vura bilər, onu məsələn yerindəcə yerinə gətirib qoyacaqlar. Sonra pulu nə aparır? Sonra pulu aparır, məsələn F-16-lar. Onun hamısı ilə bağlı artıq əsas qərarlar verilib. 100-dən artıq təyyarə ilə bağlı artıq öhdəliklər götürülüb. Hə, birdən-birə verilməyəcək, hamımız narazıyıq ki, biraz ləngiyir. O başqa söhbətdir, bunlar taktika söhbətlərdir. Fakt budur ki, 100-300 arası F-16 da veriləcək və o pulsuz verilir Ukraynaya faktiki. Yəni, əsas pullara gedərdir də, bilirsiniz də necə bahadır da. Türkiyənin F-16 müqaviləsinin qiymətini bilirsiniz, 23 milyard. Daha ki, cəmi 40 dənə yeni təyyarə olacaq, 80-i də modernləşdiriləcək 23 milyarda. İndi görür, Ukrayna 100-ün üzərində, 100 və 300 arasında danışılır. Çünki zaman uzansa, əlavə təyyarələr veriləcək. Bu da artıq Ukraynanın olacaq. Ukrayna əsas silah sistemlərinin artıq hamısını keçirdib NATO sistemlərinə. Baxın, özü yeriyən, deməli, artilleriya qurğuları. Artıq mütləq əksəriyyəti qərb sistemləridir. Reaktiv atəş sistemləri, HIMARS-lar və onun analoqları, qərb sistemləri. Tanklar. Zirehli maşınlar, zirehli transportörlər, döyüş maşınları, bunların hamısı artıq qərb sistemləridir. Və artıq formalaşıb. Rusiya ordusuna bərabər bir ordu formalaşıb. Yəni, bundan sonra o vurulanın yerini doldurmaq lazım olacaq. Mərmi lazım olacaq, raket lazım olacaq, onunla da bağlı problemi olmayacaq. Mərmi problemini artıq həll edib Ukrayna.
bu Çex təşəbbüsü ilə raketlərlə bağlı, Patriot sistemləri ilə bağlı təkcə 1000 dənə raketi, yəni Rusiyanda 1000 raketini vuracaq. Deməli, onu NATO sifariş verib artıq bərbaşdan. Uzaqbaşı müəyyən hissəsini ABŞ-dan pulla da ala bilər. Ukraynanın pulu var, ona 50 milyard da kredit götürmək imkanı var. Deməli, bəzi silahları ABŞ-dan pulla da ala bilər. Başqa prezident var. Bax, bu günlərdə Almanya yeni bir yardım paketi ayırdı Ukraynaya və orada 3 HIMARS var idi. Heç Almanya ordusunun özündə HIMARS yoxdur. Bilirsiniz, onu necə alıb verdilər Ukraynaya? 30 milyon dollara ABŞ-dan aldılar, birbaşa verdilər Ukraynaya. Deməli ki, həqiqətən də bir neçəsi vurulmuşlar. Ruslar iddia edirlər ki, İskəndər raketləri ilə bir neçə HIMARS vurmuşuq. Əvvəl vura bilmirdilər, amma bu son vaxtlar bir neçəsini vurublar. Onun yerini doldurmaqdan ötürü neynədir? Almanya 30 milyon dollar verdi, 3 dənə təzə HIMARS aldı ABŞ-dan, verdi Ukraynaya, yerinə doldurdular həmin o vurulmuş HIMARS-ın. Yəni, Ukraynanın bu qədər ciddi müttəfiqləri var. Böyük Britaniya kimi, Almanya kimi, Fransa kimi, Polşa kimi. Hamısının imkanı var ki, ABŞ-dan istənilən silahı alsınlar. Alacaq uzaqbaşı, tutaq ki, ona yardım eləmir də. Pis variantı sayırıq da gözümüz qəsdən. Mən özüm qəsdən bunu danışıram ki, bu bizim ölkəmizin daxilindəki Ukraynanın haqq davasına tərəfkeşlik edən adamlar bədbinliyə qapılmasınlar. Ən pis variantı ona görə danışıram ki, laf tutaq ki, həqiqətində ABŞ yardımları dayanır. Pulla alacaq, Almanya bağışlayacaq Ukraynaya, Polşa alacaq, bağışlayacaq Ukraynaya. Beləliklə, bu məsələ də öz həllini tapır və nəhayət, Ukraynanın niyə görə müharibə uzanacağı təqdirdə indiki qədər, məsələn, 1 ilə 100-120 milyard heç yardıma ehtiyacı olmayacaq? Çünki Ukrayna böyük pullar qoyur hərbi sənaye kompleksinə öz ölkəsində. Deməli, özünün ölkəsində bu saat Ukraynada çox sürətli şəkildə hərbi zavodlar tikilir. Bu ilin axırına bir çox işləyəcək. Gələn ilə daha çox hissəsi işləyəcək. Baxın, gələn ilin axırına qədər artıq Ukrayna hava hücumundan müdafiə sistemləri özü istehsal edəcək. Tankları, piyadaların döyüş maşınlarını özü istehsal edəcək. Deməli, zirehli transportörları özü istehsal edəcək. Özü yeriyən artilleriya qurularını artıq istehsal edir. Deməli, uzaq mənzilli raketləri artıq Neptunu dəyişiblər, müasirləşdiriblər, modifikasiya ediblər, 420 km vuran özü istehsal edir. 2500-3000 km qədər vuran dronları, puaları özü istehsal edir. Mərmiləri hətta özü istehsal eləməyə başlayır. Yəni, Ukraynanın artıq bayraqdarları özü kütləvi şəkildə istehsal edəcək, həm də TB3 daha müasir variantını. Bütün bunların hamısı nə göstərir? Yəni, Ukrayna birdən müharibə uzansa, xarici yardıma ehtiyac azalacaq. Daha çox pul tələb edən şeylər artıq var idi. Yəni, bu Patriotlar, F-16-lar və s. Qalan məsələlərdə məsələ aladım. Onlarla müasir zavod tikilir. Və onun hesabına, onun kənar yardımlara ehtiyacı azalacaq. Və nəhayət, Ukraynanın iqtisadiyyatı inkişaf edir. Heç xəbəriniz var mı ki, keçən il, məsələn, Azərbaycandan fərqli olaraq Ukraynada ümumi daxili məhsul 5% artıb. Baxın, bu cür savaşın içində Rusiya kimi böyük bir qüdrətlə savaş aparan Ukraynada ümumi daxili məhsul ötən il 5% artıb. İndi bu hava hücumundan müdafiə sistemləri gələndən sonra Ukraynanın o savaşdan kənar bölgəsi tam inkişaf edəcək. Yəni, onlar ciddi şəkildə qorunacaq. Ona görə də narahat olmaq lazım deyil. Ola bilər ki, taktika addımlar dəyişəcək. Dünyada ritorika, müəyyən bir proseslərin alqoritmi dəyişəcək. Amma istənilən halda Ukraynanın bu haqlı davasında məğlubiyyət mən görmürəm. Ukrayna xalqı da bununla barışmayacaq və Ukraynanın bu haqlı davası dünyanın özündə yeni düzən yaradacaq.